60'am 50'den dərman. Ki ölüm. Azərbaycan səhiyyəsi öz veteranını öldürür. Qarabağ müharibəsi iştirakçısı olan Cəmşid Rzaquliyev ağır durumda olduğunu deyib. Kanal 13-ə məlumat verən şikayətçinin sözlərinə görə o Qarabağ döyüşlərində bədənindən qəlpə yaralar alıb. Buna görə dövlət ona 50 manat müavinət ödəyir. Semaşka xəstəxanasına müraciət etdiyini deyən Cəmşid Rzaquliyev bildirdi ki, xəstəxanada heç kim onu qəbul etmir. Çarəsiz durumda olan Qarabağ döyüşçüsü intihara əl atdığını dedi. 1974-cü təvəllüddür. Qarabağ müharibəsinin iştirakçısı 20-dən çox bədənimdə qəlpə var. Mən indi xəstəyəm. Baxın, bu qədər məndə kağız var. Epikrizlər, dərman reseptləri. Siz hara müraciət edirsiniz ki, sizi müalicə eləsinlər? Kim eləmir? Semaşko'da. Semaşko'ya müraciət edəmişsiniz, hansı həkimə? Semaşko'da qəbul şöbəsi var. Mən qolumu ehtiyatçılıqdan kəsmişəm. Onlar da mənə deyirlər ki, sən binladinsən, dağı daşsan buranı. Abi, sizin probleminiz nədir? Yəni, deyirsiniz, qara ciyərinizdə, öldünüzdə, probleminiz nədir? Sizin onları deyiniz, əmrət olmaz. Mədə ötküsəsinin genişlənməsi, böyrək və prostat.